Salam, müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı keçmiş vicdan məhbusu, müstəqil siyasətçi Sahib Kərimlidir. Sahib bəy, xoş gəlmişsiniz. Xoş gördük. Sahib bəy, gündəmin ən çox danışılan mövzularından birincisi şəhid ailələrinə verilməli olan qan pulu məsələsidir. Elə bugün dördüncü aksiya keçirildi. Vətəndaşlar belə sayırlar ki, məmurlar onları ələ salır, belə deyək. Onları qani etməyən cavablar verir. Siz bu barədə nə düşünürsünüz? İlk öncə onu deyim ki, əgər biz bir nömrəli problemimiz olaraq söylədiyimiz Qarabağ problemi bugün ortadadırsa və iqtidar da durmadan deyirdisə ki, bizim Qarabağ boyda dərdimiz var ondan bağlı tələblər səslənəndə. O zaman əgər Qarabağ bizim üçün əsaslıdır və biz günü-gündən hərbi sənaye kompleksimizi inkişaf elətdiririk, yeni-yeni silahlar alırıqsa, biz torpaq dişisi ilə barışmayacaq deməkdir. Və bu siyasət bütün parametrləri ilə işləməlidir. Bunun sosial ədalət ayağı xüsusi işləməlidir. Çünki əgər bu torpaqlar uğrunda döyüşlər olasıdırsa, orada bu ölkənin insanları döyüşəcək. Və o insanlar bu vətən üçün ona görə döyüşməlidirlər ki, həm də bu vətən onlarındır, bu dövlət onlarındır, bu ərazi onlarındır. Və bu dövlət də ona qayğı göstərir. Bax, bu anlayışlı işləməlidir, o da sosial qayğıdır. Bir dövlətin sosial mahiyyəti nə qədər böyük olursa, ədaləti nə qədər çox olursa, onun üçün vətən torpaqları uğrunda döyüşməyə hazır olan əskəri də daha çox sayda olur və daha iradəli və əzmlə döyüşür. Bu anlamda, əgər bu ölkədə şəhid ailələrinin şəhidlik statusu onlara çatacaq vəsaitlə bağlı mübahisələndirmələr varsa ortada, qazilərin müalicəsi bəzən problemlər yaradır sistem boşluğundan və o mübahisələndirilirsə, sosial şəbəkədə qazilərin müalicəsi üçün hansısa kampaniyaya ehtiyac duyulursa, bu artıq dövlətin sosial mahiyyətinin çox aşağı olduğunun göstəricisidir. Sosial mahiyyəti aşağı olan göstərici ilə də, yəni axı sistemin işlək olması üçün anında bu cür problemlərə operativ müdaxilə tələb edilir. Məsələn, sosial mahiyyətli dövlət təsisatı, Səhiyyə Nazirliyi, Sosial Təminat, yəni Sahil Babayevin Nazirliyi. Bunlar iki struktur. Həmin anında bu prosesə reaksiya verməlidir. Üstəgəl, Milli Məclis var, Sosial Siyasət Komissiyası var. Hadır Əcəbli 30 ildir adam deputatdır, Milli Məclisdə təmsilçilikdir, o statusdadır, Sosial Siyasət Komissiyasına rəhbərlik eləyir. Bu ölkədə insanlar 200 manat, 150 manat təqaüd alır, əlilliyi olanlar çox aşağı 100 manat, 60 manat civarında hansısa vəsaitlər alırlar və bu adam bir dəfə də bu sosial, yararsız sosial təminatdan danışmır. Əslində, orada onun statusu nədir? Normalda parlamentin mahiyyəti nədir? Təmsilçilik, məclis, xalqın məclisi, milli məclis. Adam bu məclisdə oturub, bu illər ərzində pensiya, digər məsələlər, sosial sahib bu cür bərbat vəziyyətdə və indi yaşlı çağında deyir ki, mənim xoş sözlərə ehtiyacım var, yaşımın elə bir yaşıdır. Bəs o zaman sən yaşda olan nə qədər qoca insanların normal pensiyaya ehtiyacı var, normal səhiyyə xidmətinə ehtiyacı var, dolanışıq ehtiyacı var, hələ o tələb eləmir ki, dünyanın hər yerində turizmdə yaşlı insanlar böyük pay sahibidir. Onlar kimi gəzmək dünyanın ər-arvad qoca yaşlarında ki, o vəsait yetişsin, o vəsait hələ istəmir. Minimal vəsaitlər istəyir, amma vəsaitlər yoxdur. Ona görə də şəhid ailələrin də statusu ilə bağlı bu cür məsələlərin mübahisələndirilməsi, ortaya çıxan problemlər. Mən istisna eləmirəm ki, gerçəkdən ola bilər ki, sistem problemindən hansısa insanlar, mən təbii olan hamısını aid eləmirəm, ola bilər onların içində, deyək ki, nə zamansa bir ödəniş olub, başqa bir statusda yenisi istəyir, belə bir ailə daxili münaqişələr və s. orada yox deyildir, yəni o da var. Amma yenə bütün hallarda bu zaman dövlətin yetkili bir ağzı çıxmalıdır və elə aydın mesaj verməlidir ki, o həmən o aksiya keçirən qadınlara. Çünki söhbət Bakı şəhərinin içində
4 dəfədir şəhid ailəsi adı ilə insanlar müxtəlif strukturları gəzirlər. Bu, ən azı yaxşı hal deyil. Bu, Qarabağı almaq istəyən iradənin olmadığının göstəricisidir dövlət hakimiyyəti tərəfindən. Bir adam tapılmalıdır, çıxsın, onlara bir əsaslı bir söz desin, bir struktur hansısa üzərinə məsuliyyəti götürsün və operativ reaksiya versin, olan problemlərə olunsun ki, onlar dördüncü dəfə aksiya keçirməyə məcbur olmasınlar. Səhəb və məmurlardan danışdıq. Beynəlxalq Bankın sabiq sədri həbsdə olan Cahangir Hacıyevin həyat yoldaşının Londonda külli miqdarda var dövləti aşkar olundu. Və bu günlərdə Zamirə Hacıyevanın dəbdəbəli həyatını əks etdirən fotolar yayıldı. Siz ümumiyyətlə məmurların bu cür həyat yaşamasına, bu cür talançılığına necə münasibət bəsləyirsiniz? Bu çox ağırlı bir məsələdir. Çox təəssüf ki, biz böyük neft pulları gələn dönəmdə idarə etmədə sistem quruculuğu ilə məşğul olunmadı. Mövcud hakimiyyət komandası ilə böyük pulların xərclənməsi prosesinə başlanıldı və ifrat dərəcədə korrupsiya halları oldu ölkə üzrə. Bilirsiniz ki, bu qədər vəsaitlər ciddi nəticələr, geri dönüşüm baş verməli idi. Yatırılan həm deyək ki, biznes sahələrinə qoyulan investisiyadan gedir, həm borçlanaraq xarici təşkilatlərə falan qoyulan investisiyalardan gedir. Onlar geri dönüşüm eləmədi, çünki ciddi korrupsiya uğradı. Aliqax sistemi formalaşdı, ayrı-ayrı rayonlar müəyyən aliqaxların kurasiyasına verildi və icra başçıları da təbii ki, həmən aliqaxın təklif elədiyi icra başçıları ora təyin olundu. Bilirsiniz, ciddi problem oradadır ki, bu mərhələdə ki, bu mərhələdə edilən səhvlər ki, bu korrupsiya baş verdi, öz başınalıq baş verdi. İndi bir başqa formada indi təkrarlanır. Məsələn, ta ki, yeni bir sistemə keçid var, onun müəyyən işartıları var. Amma burada da həmən yanlışlıqlardır. Söhbət ondan gedir ki, kadrlar təyin olunarkən, kadr, xüsusən nazir statusunda, lap elə icra başçısı, hansısa bir siyasi bacarıqlara sahib olmalıdır. Hakimiyyət hər hansı bir strukturunu idarə eləmək üçün mütəxəssisləri, dil bilən mütəxəssisləri, xarici təhsilli mütəxəssisləri yığmaq olar. Amma əsas təyin olunan şəxs xüsusi siyasi məktəb keçməlidir. Məsələn, Sovet vaxtı kadrları təyin eləyəndə onu partişkola deyilən partiya məktəbində təhsil görürdü. Aşağıdan yuxarı komsomol və s. təşkilatlanma görürdü, rəqabətli mühür, imitasiyalı olsa da müəyyən seçki falan. Kadrlar formalaşırdı. Amma texnokratları vəzifəyə qoyanda o nəticə əldə olunmur. Məhz siyasi məktəb, məsələn, indiki hakimiyyət üçün Azərbaycan partiyası kadr bankı deyil. Bu anlayış yoxdur. İllərdir biz bu anlayışı da görməmişik ki, Azərbaycan partiyasının strukturunda kadrlar yetişir və onlar tədricən dövlət idarə etməsinə gəlir. Bugün də o funksiyanı icra eləyə bilmir. Başqa texnokrat xüsusu xarici təhsil biliklərinə görə kimlərisə vəzifəyə təyin edirlər. Məsələn, götürək təhsil nazirini. Yeni təyinatdır. Ciddi tutaq ki, bəşləntilər var. Amma əgər təhsil naziri, yeni təyin olunan təhsil naziri təhsildəki prioritet istiqamətlərlə bağlı, islahatla bağlı, cəmiyyətə aydın ifadə eləyə bilmirsə fikirlərini. Tutaq ki, mən təhsilin təlim hissəsi var, tədris hissəsi var. Təlim hissəsi güclü, sağlam, dünya görüşə sahib vətəndaş yetişdirməkdir. Tədris hissəsi də bu elmi bilikləri verməkdir. Mən bununla bağlı bu sahədə bu mütəxəssis qruplarımız işləyir. Əsas prioritet istiqamətlər budur, budur və s. Cəmiyyətə izah eləyə bilmirsə, siyasi təcrübə yoxdursa, artıq idarə etmədə də o özünü göstərəcək. Onun əlinin altında hətta ən yüksək təhsilli mütəxəssislər olsa belə, burada işləməyəcək o mexanizm. Azərbaycanda təbii ki, başqa problemlər də var. Tutaq ki, bir başqasının komandası hesab olunan hakimiyyət daxili qruplar arasında bir strukturu
effektiv işləməsini önləmək üçün digər bir strukturun sabotajı var onun üzərində. Və bu da təbii ki, sistemi kilitləyir. Şamaxının yeni icra başçısı Tahir Məmmədov bildiyimə görə sizin tələb yoldaşınız olub. Və siz bildirmişsiniz ki, o icra başçısının yeni obrazını gətirəcək Azərbaycana. Ümumiyyətlə, yeni təyin olmuş nazirlər sizcə yeniliyə doğru atılan bir addımdırmı? Çünki cəmiyyət içində belə bir fikir formalaşıb ki, bu sadəcə qruplar arasında mövqe savaşıdır, belə deyil. Klanlar arası mövqe savaşıdır. Siz necə düşünürsünüz? Mən məsələyə belə yanaşıram. İlk öncə nə deyim ki, Tahir müəllim bizdən aşağı kursda oxuyubdur, amma bizim salamımız, münasibətimiz olubdur. Siyasi baxışlarımız düz gəlməsə də tələbəli illərindən biz bir yerdə Şən Hazır Cavaqlar klubunda falan belə fəaliyyətlərimiz olub. Amma Tahir Məmmədov kifayət qədər savadlı, bacarıqlı, mədəni, güləriz, əxlaqlı bir insandır. Mən bunu vurğulamışam, saytda yazdılar. Amma demək istədiyim odur ki, bu zamana kimi ciddi bir bəklənti var idi hakimiyyətdən ki, bu 20 illik nazirlər bezdik eyni nazirləri görməkdən. Bu bir proses getdi nazirlərlə bağlı, yeni təyinatlar elədilər, həyata keçirdilər. Hə, o nazirlər gözlənilən onlardan gözlənləni cəmiyyətə verə bildilərmi, idarə etmədə tövfəni verə bildilərmi? Bu məsələnin başqa tərəfidir. Amma bu əsasən nazirlərlə bağlı olurdu. İcra başçıları sistemin ən yaratmaz hissəsidir. Hər bir icra başçısı ciddi Azərbaycanda tənqidə layiq işlər görüblər, bacarıqsız o resurslardan səmərəli istifadə edə bilməyiblər. Üstəgəl özlərini də bir çoxu padişah kimi aparıb. Bu zamana kimi icra başçıları ilə bağlı təyinatda da yuxarıda müəyyən monopoliyada olan iradə var idi. İlk dəfə olaraq həm də cəmiyyətdə ümumi bir trendi var da bu proseslərin hakimiyyət daxilində bəlli bir qrup, başqa bir qrupun əlindəki əsas maliyyə resurslarını, biznesi müəyyən başqa bir qrupun idarə etməsinə keçir. Bu da bir sistem işidir. Çünki başqa bir strukturdan təhvil alırsan. Burada əsas iradə bu dəqiqə daha çox bu maliyyə, bank sektoru, biznes sektorunda gedir. Dövlət quruculuğunda, siyasi səhnədə, ictimai mühitdə yenilənmələr yoxdur. Deyək ki, hakimiyyətin nəzarətində olan, məsələn, APA kimi və s. media qrupları, müəyyən qeyri-hökumət təşkilatları və s. Bunların da bir çoxu əsas aparıcı bu zamana kimi Azərbaycanda o media və ictimai sektoru kurasiya eləyən şəxslərdən də sanki alınma bir prosesi baş verir və medianın böyük hissəsi ortadadır. Çırpınır o, həm maddi resurslardan həm inzibati dəstəkdən məhrum durumdadır. Azərbaycanda hal-hazırda belə bir prosesdir. Amma ilk dəfə olaraq həmən dediyimiz o media sahəsini kurasiyasına keçirməyə cəhd edən sahənin siyasi sahədə də müəyyən idarə etmədə əsaslı rol olmasının görsənişlərindən biri ilk dəfə olaraq Tahir Məmmədovun icra başçısı kimi Şamax rayonuna təyin edilməzdir. Yəni, bu zamana kimi hələ icra başçıları bəlli bir ənənəvi oturuşmuş əsaslara görə təyin olunurdu. Amma ilk dəfə olaraq ondan könəl fərqli bir komanda şərti olaraq adlandırılan hakimiyyət daxili komandanın namizədi kimi təyin olundu. Həm də kifayət qədər dediyim kimi gənc, dinamik. Bir də bu məsələlər, yəni mən bilmirəm nə qədər uğurlu olacaq, ola bilməyəcək, ondan gözləntilər dəyişəcəkmi? Çünki işləmək lap siyasi bacarıqlar da ola bilər, texnokrat bilgilər də ola bilər, amma bir də sistem imkan verməlidir, nə qədər təşəbbüsə icazə var. Sistem o zaman sağlamlaşacaq ki, icra başçıları birbaşa götürüb, prezidentlə zəruri müdaxilə yarananda prezidentə çıxa bilsinlər. Çünki idarə etmədə o qədər kilitlənmə və sabotaj var ki, icra başçısı rayonda çıxan istənilən problemlə bağlı böyük əhali kütləsində təsir edə biləcək və ya potensial təhlükə ilə bağlı
birbaşa prezidentlə əlaqə yarada bilməlidir ki, onun gerçək həmən anında müdaxiləsinə ehtiyac var. Məsələn, Tacikistan nazirlik strukturu ilə orada hansısa bir ya sel təhlükəsinin qarşısını almalıdır və s. Orada bir sabotaj ola bilər, başqa şəxsin kurasiyasındakı adam ola bilər ki, bunlar reallıqdır, Azərbaycan reallığıdır. Orada prezidentin anında müdaxiləsinə imkanlar olsun. Yəni, sistem bu şəkildə işləməsə, sistem qurulmasa Azərbaycan idarə etmə sistemi və siyasi bilikləri olan kadrlar əsaslı postlara təyin olunmasa, təbii ki, bu sistem problemi həmişə yerində qalacaq. Sahib bəy, bilirik ki, siz Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədrliyinə iddialı olmuşsunuz. Cəmiyyətdə belə bir fikir formalaşıb ki, müxalifət daxilində monopoliya var və partiya sədrləri öz krestolarını heç kimə vermək istəmir və namizədlərə belə qısqanclıqla yanaşırlar. Bu fikirlərlə razısınızmı? Deməli, bu məsələ ilə bağlı onu deyim ki, ilk öncə bilirsiniz ki, bu bizim məşhur qurultay dönəmi və mənim orada ifadə elədiyim 2018-ə kimi AXCP-də Əli Kərimliyə şans tanımam və ondan sonra iddiamı qoymaqla bağlı belə bir bəyanat da oldu. Bundan bağlı bir partiya daxili məsələlərlə bağlı müzakirələr bəzən əlavə manipulyasiyalara yol açır. Tutaq ki, kimlərsə düşünürlər ki, bu deyək ki, hakimiyyət danışdırır, əsas müxalifət, kimlərsə əsas müxalifətdir, onlara qarşı çıxır hər kəs. Bu mənədə belə görünməmək üçün AXCP daxilində də xeyli sayda dostların bizim israrlı mənlə olan söhbətlərində xahişləri var ki, bizim partiya daxili məsələləri elə də qalsın, biz istəyirik həm sənlə yaxın olaq, ürəkli görüşək, həm deyək ki, partiyamızda. Və bu mənada mən biraz bu partiya daxili məsələlərə çox içinə girmədən bunu da sistem problemi adlandırıram. Bizdə sistemsizlik təkcə dövlət idarə etməsində deyil. Yəni, siyasi partiyalar, ictimai institutlar da sistemə təşviq eləmədi hakimiyyəti. Ona görə zaten uğur qazana bilmədi. Yəni, bugün Erkin Qədirli deyəndə ki, bizim yetərli kadrlarımız yoxdur. AXCP və realçı dostlar bir-birlərini Facebookda görürsünüz. Qarşı durma baş verir. Amma normalda Erkin Qədirli düz deyir. Heç bir partiyanın bu dəqiqə dövlət idarə etmək üçün real komandası yoxdur. Hər kəs ona hesablayırsa ki, biz hakimiyyət inqilab eləyəcəyik, hakimiyyət dəyişəcək və biz kadrlarımızı ora yerləşdirəcəyik. O zaman indi bugün ümumi sistemlə mübarizəyə bir çətir altına toplaya bilmədiyiniz insanları sabah gələcəkdə inqilabdan sonraki demokratiya açılımında gələcək perspektiv fikirləşəcək hər kəs və heç sənlə koalisiyaya gəlməyəcək. O zaman dövləti necə idarə eləyərsən, amma bir sonraki seçkini gözləyəcək. Bu mənada ümumiyyətlə sistem problemi müxalifətdə var təbii ki, ciddi monopoliya var. Fərqli fikirə dözümsüzlük var. Sistem qurmaq həvəsi yoxdur. Partiyalar nizamnamə çərçivəsində idarə olunmur. Çox tək-tək partiyalar var ki, onlarda tutaq ki, qurultay prosesidir, orada mandat komissiyasının işidir, nəzarət təftiş komissiyasıdır, qurultayın şəffaflığıdır. Bu mənədə o partiya daxili bacarıqları formalaşdırmaq və inkişaf elətdirib dövlət idarə etməsinə hazırlaşmaq üçün bir iradə yoxdur. Orada bir siyasi partiya həm də ictimai institutdur. O ictimai institut funksiyasını icra eləmir. Yəni, bugün dövlət də o əziyyətə çəkir. Əgər siyasi partiyalar heç olmasa öz içərilərində ciddi ictimai institut funksiyasını həyata keçirsəydilər, cəmiyyətdə çoxlu sayda kadrlar olardı. Məsələn, marifləndirərdilər cəmiyyəti. Bugün bizim cəmiyyət siyasi bilgiləri çox aşağıdır. Onun çoxlu səbəbləri var. Ayrılan beynəlxalq donorlar tərəfindən qrantlar ciddi korrupsiyaya uğrayıb, vətəndaş cəmiyyəti formalaşmayıb. Üstəgəl müxalifət də özünün real
maarifləndirici funksiyalarından biri olan maarifləndiriciliklə məşğul ola bilməyibdi müxalifət olaraq, bütün müxalifət. Və nəticədə ortaya nə çıxıb? Bizim insanımız adicə bir kənddə bələdiyyə sədrindən hüquqlarını tələb eləyən bir icma qura bilmir. Məsələn, tutaq ki, bələdiyyədir, həmkətlisidir, ciddi problemlər var, məsələn, su təchizatı ilə bağlı, su varma suyu ilə bağlı, fərqi yox. Qanun imkan verir ki, icmalar haqqında qanun 3 nəfər bələdiyyə sakini öz aralarında akt tərtib eləyib icma qura bilərlər. Və icma qurduqdan sonra artıq bələdiyyə qarşısında tələblərini səsləndirərlər. O tələblərə real qanunun imkan verir, qanun çərçivəsində cavab verilmədiyi təqdirdə məhkəməyə müraciət eləsinlər. Yəni sistemi işlək hala gətirsinlər. Bu bacarıqları və vərdişləri əhalidə öyrətməyi bir funksiyası həm iqtidarın funksiyası idi, həm də müxalifətin. Nə iqtidar funksiyasını icra eləmişdi, nə də müxalifət. Eyni şeydə, indi iqtidarda təbii ki, təhsil ən önəmlidir. Kamil vətəndaş və savadlı vətəndaş yetişdirmək üçün təhsili ilk növbədə gücləndirmək lazımdır. Müxalifətin bir araya gələ bilməməsinə toxundunuz. 24 noyabrda bildiyiniz kimi növbəti Qarabağ mitingi keçirəcək və bildiyimə görə Təşkilat Komitəsindən siz də üzv seçilmişsiniz. Bu ümumxalq məsələdir, ümumxalq mitingdir. Bəs nəyə görə bəzi partiyalar bu mitingdə iştirak etməkdən yayınırlar? Bilirsiniz, bizdə bütün sahələrdə bir problem var. Həm cəmiyyətin içində var, həm müxalifətdə var, həm iqtidarda. Heç kimin uğur qazanmasını istəmir. Hamı istəyir ki, ən güclü o görünsün. Və yeni bir təşəbbüs varsa, o təşəbbüsü cəmiyyətin inkişafına istiqamətləndirir, mən də dəstəkləyim, yox. Bu təşəbbüsü ya mümkünsə mənimsəyim, ya da o təşəbbüsün hündürdən səsləndirilməsinə imkan verməyim. Bax, belə bir ciddi problem var və o da təbii ki, yansıyır Azərbaycan müxalifətinə, Azərbaycan siyasətinə. Qəbul eləmək istəmirlər, məsələn, Qarabağ komitəsi var, yaranıb, ciddi ortaya iş qoydu. Qısa müddətdə bilirsiniz ki, mitik monopoliyasına da son qoyuldu ölkədə. Ciddi bir aksiya təşkil olundu. İndi müxtəlif strukturlaşma işləri həyata keçirilir. Amma həm iqtidar maraqlı deyil, komitəni sıradan çıxartmaq istəyir, həm də çox təəssüf ki, bizim müxalifət. İqtidar ona görə sıradan çıxartmaq istəyir ki, Qarabağ adı kifayət qədər əhalini toplaya biləcək və bir araya yığa biləcək təhlükədir. O mənada Qarabağ adı ilə aksiyaların təşkil olunması iqtidar özü üçün ciddi risklərin olduğunu görür və buna təbii ki, bir reaksiya verir. İqtidar Qarabağ məsələsini həm də özünün monopoliyasında saxlamağa meyillidir. Üstəgəl, ictimai fəallığında təhlükəli olduğu ortadadır. Ciddi sosial gərginliklərin olduğu bir dönəmdə. Müxalifət də maraqlı deyil. Çox maraqlıdır ki, istəmirlər kimsə hansısa platformada təmsil olunsun. Hamı istəyir ki, ancaq onu tanısınlar. Mən indi ad çəkmirəm. Dostların xahişini nəzərə alıram. Bu söhbət bilinir kimlərdən gedir. Gəlirəm, mitingdir. Qarabağ mitingidir. Çox gözəl. Bir dəfə də gəl, o aksiyada aşağıda sıra nəfəri olmaq öyrən. Nə olacaq? Xalqla birlikdə olacaqsan, sadə olacaqsan, hamı inandıracaqsan ki, doğrudan da sənin xüsusi bir qısasılıq məqsədin yoxdur. Sadə istəyirsən, nə gözəl olacaqsa bu ölkəm üçün olsun. Yəni, bu anlayışı verməyin çoxlu imkanlar var. İndi o mədəni siyasi müstəvidə alınmır, masa arxasında alınmır, amma Qarabağ mitingində alınmalıdır. Qarabağ mitingində görüşməlisən, orada iştirak eləməlisən, o mövzuda danışmalısan, o mövzuda iş görən, o sahədə iş görən, o sahədə əsas prioritet hərəkət yaradan, gələcəyə dönüm ünvanlanmış mesajlar verən təşkilatdır Qarabağ məsələsi ilə bağlı. Gəlin, orada təmsil olunur, amma gəlmirlər, təəssüf ki. Azərbaycana gətirilmiş məşhur robot vətəndaş Səfiyanın qatıldığı tədbirlər və orada ölkəmiz barədə səsləndirdiyi fikirlər sosial şəbəkələrdə kifayət qədər müzakirə olunub. Siz onun gəlişi barədə nə deyə bilərsiniz?
Mən bir onu Facebook-da da yazdım. Ümumiyyətlə Sofiyalarla və yaxud adamı deyək ki, prezidenti o ən yüksək səviyyədə hündürdən tərifləyən Səfiyyə xalalarla bir yerə getmək olmaz. Sistemi dəyişmək lazımdır. Problem sistemin idarə etməsindədir. Yəni, amma mən anlamıram. Məsələn, tutaq ki, daxili auditoriya hesablanıbdırsa, PR kimi, bu hesab edirəm uğurlu deyil. Hə, nəyə hesablana bilər? Dövlət idarə etməsində tutaq ki, robotun gətirilməsi və prezidentin onunla söhbəti nəyin PR ola bilər? Fikirləşirəm, o PR olmalıdır. Tutaq ki, Azərbaycanda elmin, deyək ki, yeni innovativ texnologiyalara təşviq eləyən sahələrinin inkişafına. Tutaq ki, Elmlər Akademiyasının bazasında fərqi yoxdur, başqa sahədə və yaxud xaricdə təhsildə bu sahənin mütəxəssisləri gedib xaricdə oxudulmasına, dövlət proqramı və s. Bunun PR ola bilər, amma daxili auditoriya Sofiya heç nə demir. Səfiyyə xala ondan daha uğurlu ifadə edir. Səhvəyə təşəkkür edirik. Vaxt ayırıb suallarınıza cavab edirsiniz. Buyurun, təşəkkür edirəm mən də dəvətiniz üçün. Bugünlük bu qədər, əziz tamaşaçılar. Xatırladım ki, müzakirə saatinin bugünkü qonağı keçmiş vicdan məhbusu, müstəqil siyasətçi Sahib Kərim idi. Sağ olun, salamat qalın.